Naxçıvanda keçirilən Sarsılmaz Qardaşlıq 2019 birgə təlimləri barədə hərbi ekspert Ramil Məmmədli ilə söhbət edəcəyik. Ramil müəllim, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Ramil müəllim, istərdim ilk növbədə bu təlimin miqyası haqqında bir qədər məlumat verəsiniz. Yəni, insanlarda bir təsəvvür yaransın. Nə dərəcədə geniş miqyaslı deyə bilərik bu təlimləri? Ümumiyyətlə, Azərbaycan-Türkiyə Silahlı Qüvvələrinin hərbi təlimləri son 5 ildə həddindən artıq sayı artıb və bu təlimlər təkcə qərargah və taktik təlimlər deyil, yəni kiçik miqyaslı, həmçinin də iri miqyaslı təlimlərdir. Hər halda şəxsi heyətin sayının 5000-dən artıq olması, 200-dən artıq zirehli texnika və tankların bu təlimlərdə istifadə olunması, 20-yə yaxın müxtəlif növ döyüş aviasiya vasitələrinin, pilotsuz uçuş aparatlarının təlimlərdə istifadə olunması təlimlərin miqyasından xəbər verir. Hesab edirəm ki, Naxçıvan Muxtar Respublikasının ərazisində, Naxçıvan ərazisində bu səviyyədə bu təlimlərin keçirilməsi 20 miqyasla hesab olunmalıdır və bu Naxçıvanın bütün ərazisini əhatə edir. Yəni, bu şəxsi heyət və qoşun texnikaların sayına baxdıqda bu Naxçıvan Muxtar Respublikasının bütün ərazisini əhatə edir. Bu təlimin məhz Naxçıvanda baş tutması barədə istərdim bəzi məqamları açıqlayaq. Məhz Naxçıvanda keçirilməsi sizcə bir təsadüfdürmü? Yəni, məkanın seçilməsi öz-özlüyündə eyni zamanda bir mesaj kimi görünürəm də. Ümumiyyətlə, Vəfa xanım, demək, təlimlərin yeri və miqyası barədə silahlı qüvvələrin rəhbərliyi əvvəlcədən məsələləri müzakirə eləyib və qərar verirlər. Naxçıvan Muxtar Respublikası da Azərbaycan üçün çox önəmli, çox vacib bir bölgədir. Bu ərazinin böyük hissəsi bizə düşmən olan, ərazilərimizi işğal edən Ermənistanla həmsərhəddir. Və təsadüfi deyil ki, müharibənin ilk illərində, 90-cı illərdə Naxçıvan Ermənistan tərəfindən həddindən artıq miqyaslı hücumlara məruz qalmışdır. Yalnız və yalnız Naxçıvan insanlarının, Naxçıvanda yaşayan insanların və Azərbaycan ordusunun və həmin dövrdə ölkə Naxçıvan Muxtar Respublikasına rəhbərlik etmiş Heydər Əliyevin əməyi nəticəsində Naxçıvan ərazisinin təhlükəsizliyi təmin olunmuşdur. Ona görə də, məhz ona görə də bu günləri Azərbaycan dövləti Naxçıvandakı silahlı qüvvələrin tərkibinin, şəxsi heyətinin və silah və texnikasının ən yüksək səviyyədə saxlanılması üçün tədbirlər həyata keçirir. Bu cür təlimlərin də Naxçıvan ərazisində keçirilməsi məhz bununla bağlıdır ki, həmin bölgədə mövcud olan, dislokasiya olunan Azərbaycan silahlı qüvvələrinin Naxçıvan əlahiddə ordusu döyüş hazırlığı, döyüş bacarığı daha yüksək səviyyədə olsun. Türkiyə, qardaş Türkiyə ilə birgə həmin təlimlərin Naxçıvanda keçirilməsi də həmin ərazidə yerləşən ordunun imkanlarının, bilik və bacarığının müasir ordular səviyyəsində gətirilib çıxarılması ilə bağlıdır. Bəli, məhz bunu ismarış, mesaj hesab eləmək olar. Ermənistan, əslində Ermənistanı bu ciddi narahat eləyir. Ümumiyyətlə, Naxçıvan ərazisində ordumuzun güclənməsi, texniki imkanlarının sayının artması, texnikanın, müasir texnikaların orada dislokasiya olunması rəsmi İrəvan üçün ölüm, qalım məsələsidir. Çünki Naxçıvan ərazisindən İrəvan şəhərinə, yəni Ermənistanın paytaxtına hava sərhəddi və yaxud da avtomobil yol sərhəddi çox da uzaq deyil. Yəni, çox yaxın məsafədir. Bizim raket artilleriya sistemləri çox asanlıqla İrəvan şəhərini oradan İrəvan şəhərinə zərbə endirmək imkanlarına malikdirlər və çox strateji əhəmiyyətli, Ermənistanın strateji əhəmiyyətli ərazilərini nəzarətdə saxlamaq imkanına malikdirlər. Bu baxımdan Ermənistan üçün bu ciddi mesajdır. Elə sizin dediklərinizin bir növ təsdiqi olaraq, bu yaxınlarda Ermənistan tərəfində türk hərbiçilərin Naxçıvana gəlməsi müəyyən bir ajitaj yaratmışdı. Hətta bəzi erməni ziyalıları Türkiyə Naxçıvana ordu yeridir şəklində, belə deyək ki, dırnaqarası həyəcan təbli çalmağa başlamışdılar. Ermənistan həm ordusunun, həm Ermənistanın ziyalılarının, belə deyək də, yəni o üzdə olan insanların elitasının, siyasi elitasının yaxşı bilir ki, Naxçıvanda Azərbaycan ordusunun güclənməsi, ümumiyyətlə Naxçıvan bölgəsində, Muxtar Respublikasında hərbi qüdrətin güclənməsi, müasirləşməsi və döyüş bacarığının, ordunun döyüş bacarığının artması bu Ermənistana heç də yaxşı heç nə vəd etmir. Qarabağda
Dağlıq Qarabağda hərbi əməliyyatlar başlayan zaman Ermənistanın Azərbaycan dövlət sərhədi istiqamətində aparacağı, atacağı bütün təxribat hərəkətləri onlar üçün məğlubiyyətlə, ölümlə nəticələnə bilər. Bu tədbirlər isə Naxçıvan üzərindən həyata keçiriləcək. Yəni, Naxçıvanda yerləşən hərbi birləşmələrin çox qısa manevr, qısa bir müddətdə həyata keçirəcəyi manevr Ermənistanın, daha doğrusu paytaxt İrəvanın, Ermənistanın əsas istiqamətləri ilə, məsələn, deyək, Zəngəzur istiqamətlə, Qafan, Meğri istiqaməti ilə, Dağlıq Qarabağ, Qarabağ istiqaməti ilə əlaqələrini tamamilə kəsə bilər və Ermənistandan Qarabağa həyata keçiriləcək, aparılacaq hərbi yardımların, İrəvandan Qarabağa göndəriləcək hərbi yardımların qarşısını ala bilər. Bundan başqa İrəvanı mühasirə vəziyyətinə gətirib çıxara bilər. Məhz buna görə də hesab edirəm ki, Ermənistanın, yəni Ermənistan cəmiyyətində yaranan bu narahatlığın əsas səbəbi məhz bununla bağlıdır və bunu da başa düşmək olar. O ki, qaldı Türkiyə ordusu ilə bağlı, əlbəttə Türkiyə ordusunun bölmələrinin davamlı olaraq Naxçıvan ərazisində təlimlərdə iştirak etməsi də bu da başqa bir narahatlığın səbəbidir. Bu narahatlığın səbəbi isə odur ki, ermənilər elə düşünürlər ki, Azərbaycan Naxçıvan bölgəsində hərbi imkanların gücləndirilməsi üçün Türkiyə Silahlı Qüvvələrinin orada hərbi bazasının yaradılması haqqında düşünür. Bu fikirlər dəfələrlə səsləndirilmişdir. Amma Azərbaycan isə qoşulmamaq hərəkatına üzvdür və öz ərazisində digər hər hansı bir ölkənin ordusunun dislokasiya olunmasına, saxlanmasının əleyhinədir və bu faktda heç ümumiyyətlə fikir də səsləndirilmir. Bizim Türkiyə ilə hərbi əməkdaşlığımızı yalnız və yalnız eyni səviyyəli qardaşlığa əsaslanıb, dostluğa əsaslanıb, müttəfiqliyə əsaslanıb. Bu baxımdan Ermənistanın bu provokasyon, yəni təxribat xarakterli Ermənistan cəmiyyətində səslənən fikirlərə də əslində diqqət yetirmək o qədər lazım deyil. Ümumiyyətlə, son dövrlər Azərbaycan və Türkiyə hərbiçilərinin birgə iştirak etdiyi bu tipli təlimlərin sayı artıb. Xatırlayın ki, Azərbaycan hərbiçiləri də bir neçə dəfə Türkiyədə iştirak etdilər ilə yaxın müddətlərdə. Bu kimi tədbirlər sizcə əməkdaşlığa hansı formada töhfə verir? Yəni, iki ölkənin hərbiçilərinin bir-birini daha yaxşı anlamasına mı səbəb olur, yoxsa fəaliyyətin uzlaşdırılmasına mı təkan verir? 1990-cı ilin əvvəllərindən başlayaraq Azərbaycan və Türkiyə ordularının, silahlı qüvvələrinin, həmin dövrdə Azərbaycan ordusu yeni yaranmağa başlamışdı. Birgə müdavim mübadiləsi, yəni kursant mübadiləsi prosesi start verilmişdir. Həmsinin hərbi texniki imkanlar, hərbi texniki sahədə də Türkiyənin müəyyən dəstəyi gözə çarpırdı. Son 5 ildə isə bu əməkdaşlıq ən yüksək mərhələyə qədəm qoyubdur. Hər il Azərbaycan və Türkiyə silahlı qüvvələrinin birgə 3-5 aralığında, 3 və 5 aralığında təlimlər olur. Bu təlimlər döyüş aviasiya vasitələri səviyyəsində olur. Biz buna Turaz Qartalı deyirik. Türkiyəlilər Turaz Şahini deyirlər. Hər il keçirilir. Bir dəfə Azərbaycan ərazisində, bir dəfə Türkiyə ərazisində. Məsələn, bu təlimlərdə Azərbaycan hərbiçiləri NATO standartlarına cavab verən aviasiya vasitələrindən istifadə edirlər. F-16-lardan, bəli, F-4 təyyarələrinin imkanlarını öyrənirlər. Bundan başqa həmsinin helikopterlərdən istifadə edirlər və biz artıq yeni, müasir Amerika və NATO standartları ilə hazırlanan aviasiya vasitələrinin satın alması prosesini Azərbaycan başlayıb məhz bunlardan sonra, bu təlimlərdən sonra. Bundan başqa Azərbaycan ordusu atıcı silahlardan, NATO standartlarına cavab verən atıcı silahlardan istifadə edir. Quru qoşunlar səviyyəsində Azərbaycan ordusu Türkiyə ilə birgə hərbi təlimləri məhz buna hesablanıbdır. Həmçinin hərbi qulluqçuların geyim və döyüş geyim növləri də biz artıq görürük ki, Azərbaycan əskəri, Azərbaycan ordusu tamam fərqli formatda geyim növünə, yəni döyüş komplektasiyasına malikdir. Bu baxımdan bunu diqqət yetirsək bu məsələyə, demək həm texnikaların, imkanların öyrənilməsi baxımından, həm taktikanın, döyüş taktikasının imkanlarının öyrənilməsi baxımından, bundan başqa şəxsi heyətin birgə
təlimləri baxımından, bax bu üç istiqamətdə Azərbaycan ordusu üçün bu çox əhəmiyyətlidir, Azərbaycan hərbi qulluqçuları üçün bu çox əhəmiyyətlidir. Ən vacib məqamlardan biri də odur ki, Azərbaycan ordusu Türkiyə vasitəsilə NATO-ya inteqrasiya eləyir. Bu, Azərbaycan ordusunun 1994-cü ildə, 95-ci ildə ümumillidir Heydər Əliyev tərəfindən Azərbaycan dövlət, Azərbaycan ordusunun qarşısına qoyduğu istiqamətlərdən biridir ki, bu günləri Azərbaycan ordusu da məhz NATO-ya inteqrasiya istiqamətində bu prosesi Türkiyə vasitəsilə davam etdirir həmçinin. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Çox sağ olun. Təşəkkür edirəm. Xatırladaq ki, qonağımız hərbi ekspert Ramil Məmmədli idi. Biz Naxçıvanda keçirilən Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə birgə təlimləri barədə söhbət edirdik.